İyulun 14-də Prezident İlham Əliyev Bakının Binəqədi rayonunun Xocasən qəsəbəsində şəhid ailələri və müharibə əhlilərinə mənzillərin və avtomobillərin təqdim olunması mərasimində iştirak edib. Dövlət başçısı şəhid ailələri və müharibə əhlilərlə görüşüb. Prezident İlham Əliyev görüşdə çıxış edib. Salam əleyküm. Xahiş edirəm ki, görüşümüzün əvvəlində vətən uğrunda qəhrəmancasına şəhid olmuş əziz şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutlə yad edin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əliyyək. Bugün şəhid ailələri və müharibə əhliləri üçün yeni salınmış yaşayış kompleksi təqdim edilir. Bu kompleks 810 mənzildən ibarətdir. Böyük yaşayış kompleksidir. Mən indi burada yaradılmış şəraitlə tanış olduğum, görürəm ki, şərait çox müsbətdir, çox yaxşıdır. Evlər işıqlı, geniş, məktəb, 620 nəfərlik məktəb artıq fəaliyyətə hazırdır, uşaq bağçası. Yəni burada rahat yaşamaq üçün bütün imkanlar var. Və burada şəhid ailələri, Qarabağ qaziləri yaşayacaqlar. Bu kateqoriyadan olan insanlara daima dövlət tərəfindən böyük diqqət göstərilir. Sözdə yox, əməldə. Və bunu təsdiqləyən rəqəmlər özlüyündə bunun göstəricisidir. Çünki son illər ərzində bu sahədə çox böyük işlər görülmüşdür. Bu kompleksdə nəzərə almaq şərti ilə 10.000 şəhid ailəsi və müharibə əlili dövlət tərəfindən mənzillərlə, fərdi evlərlə təmin olunub və bu proses davam edir. Keçən il, 2020-ci ildə bu istiqamətdə ən böyük göstəriciyə biz nail olduq. 1572 şəhid ailəsi və Qarabağ qazisi evlərlə, mənzillərlə təmin olunmuşdur. Və elə keçən il mən demişdim ki, 2021-ci ildə daha böyük sayda biz öz vətəndaşlarımızı evlərlə, mənzillərlə təmin etməliyik və bugün bunun nəticələrini biz görürük. Bu il 3000-ə dək şəhid ailəsi müharibə əlili evlərlə, mənzillərlə təmin ediləcək və artıq bu yaşayış kompleksini də nəzərə almaq şərti ilə artıq 1300-dən çox bu kateqoriyadan olan ailələr mənzillərlə təmin olunurlar. Bununla bərabər biz uzun illər Qarabağ qazilərini fərdi avtomobillərlə də təmin edirik. Bugün də bir neçə avtomobil təqdim ediləcəkdir və bütövlükdə 7200 avtomobil verilib. Mən bu rəqəmləri səsləndirməklə bir də göstərmək istəyirəm ki, Azərbaycanda bu sahədə görülmüş işlər nümunəvi xarakter daşıyır. Mən ölkəmizi hansısa bir başqa ölkə ilə müqayisə etmək istəmirəm. Ancaq həyat və gördüyümüz işlər onu göstərir ki, bu sahədə Azərbaycanda aparılan siyasət ən humanist siyasətdir, ən ədalətli siyasətdir və vicdanlı siyasətdir. Çünki vətən uğrunda öz canlarını fəda etmiş qəhrəman övladlarımızın ailə üzvləri dövlət tərəfindən qayğı ilə əhatə olunmalıdır və bunu biz bugün əyani şəkildə görürük. Öz sağlamlığını itirmiş, yaralanmış qazilər daim bütün dövlət orqanları tərəfindən qayğı ilə əhatə olunmalıdır və bunu biz təmin edirik. Və onu da bildirməliyəm ki, bizdə bu sahədə tədbiq olunan prinsiplər öz unikallığı ilə seçilir. Çünki bir çox ölkələrdə müharibələr olub, münaqişələr olub, ancaq mən elə bir ölkə tanımıram ki, bu dərəcədə müharibələrdə həyatını itirmiş
insanların yakınlarına dikkat gösterilsin. Ermənistan da itkiler verip ve ikinci Qarabağ müharibəsinde bizden haradasa 2-3 dəfə çox itki verir. Ama bakın görün, orada müharibədə ölənlərin birinə bir mənzil verilir, yox. Avtomobil verilir, yox. Bir daxma da verilir. Yani bu onu göstərir ki, bizim bu sahədəki siyaset sözün əsl mənasında milli siyasətdir. Çünkü bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Ve en hassas kategoriyadan olan vatandaşlar ilk növbədə devlet tarafından kaygıyla əhatə olunmalıdır. Biz bugün müharibə dövründə evlerini itirmiş ve namert ermeni ateşi nəticəsində yaxınlarını itirmiş mülki şəxslərin də problemlerini həll edirik. İndi herkes bütün dünya bilir ki, müharibə dövründə Ermənistan döyüş meydanında bize karşı müqavimət apara bilmediği halda mülki əhalini əhtaşa tutup, hərbi cinayetler törədib, qadağan edilmiş silahlardan istifadə edib, o cümleden ağ fosforlu bombalardan istifadə edib, bu artık sübut olunub, uzaq mənzilli ballistik raketlerden istifadə edib. Ve bunun neticesinde yüzden çok mülki şəxs helak oldu ve minlerle ferdi ev ve ferdi sahibkarlık obyekti dağıtılmıştır. Bugün bütün dağıtılara məruz kalmış şehir ve rayonlarımızda quruculuq işleri gedir. Yine de devlet xəttiyle yeni evler tikilir. Fərdi evlər tikilir və o evlər əvvəlki o dağılmış evlərdən qat-qat keyfiyyətlidir. Bu bir daha onu göstərir ki, biz bu istiqamətdə ən düzgün siyasət aparırıq və bu siyasət Azərbaycan xalqının maraqlarına tam cavab verir. İkinci Qarabağ müharibəsində əlil olmuş şəxslərə də dövlət daim qayğı diqqət göstərir. Qazilərimizin məşğulluq məsələləri həll olunur və mən çox şadam ki, bizim çağırışımıza özəl sektor müsbət reaksiya verib. Bu da təbiidir. Çünki özəl sektorun inkişafı üçün sahibkarlıqla məşğul olanların fəaliyyəti üçün dövlət çox böyük işlər görüb. Ve indi de özel sektör sahibkarlar öz sosial məsuliyyətini göstermelidirler ve gösterirler. Məşğulluq marafonuna 200'den çok sahibkar koşulup ve 160 gazi artık işle temin olunub. Bu da yenilikdir. Məşğulluq marafonunun bu kategoriyaya aid olan insanlar için keçirilməsi əlbəttə ki, həm dövlət siyasətini göstərir, eyni zamanda cəmiyyətimizin yetkinliyini göstərir. Çünki sahibkarlar da bu məsələyə, bu təşəbbüsə böyük həvəslə qoşulublar. Və əminəm ki, getdikcə bu təşəbbüsün çərçivələri daha da genişlənəcək. Bildiyiniz kimi, son illər ərzində ölkəmizdə geniş miqyaslı özünü məşğulluq proqramı icra edilir. Hər il biz özünü məşğulluqla məşğul olmaq istəyənlər üçün vasitələr təqdim edirik və onların sayı artır. Və bu il nəzərdə tutulmuşdur ki, 16 min insan özünü məşğulluq proqramına cəlb olunacaq. Dövlət tərəfindən onlara vasitələr veriləcək. Və beləliklə onlar öz gələcək maddi imkanlarını özləri təmin edəcəklər. Və 16 min özünün məşğulluq proqramına cəlb olunanların arasında artıq 5 mindən çox şəhid ailələrinin üzvləri və müharibə ailələri cəlb olunurlar. Yəni bu da daim diqqət mərkəzində olan məsələdir. Biz müharibədə əlini, qolunu, ayağını
itirmiş hərbçilərimiz üçün ən müasir protezlər sifariş eləmişik. Və bu protezlər artıq quraşdırılır və 100-ədək 2-ci Qarabağ müharibəsinin qazisi artıq ən yüksək keyfiyyətli dünyanın aparıcı firmalarının istehsalı olan protezlərlə təmin olunub və bu protezlər onları normal həyata qaytarır. İndi bu protezlərlə insan normal yaşaya bilər, gəzə bilər, qaça bilər, futbol oynaya bilər. Bunu biz eləyirik. Bütün bu geniş miqyaslı işlər, təşəbbüslər, o cümlədən sosial ödənişlər 8400 nəfərə müharibədə iştirak etmiş insanlara sosial ödənişlər verilib. Biz artıq bir neçə rehabilitasiya mərkəzi yaratmışıq və orada yaralanmış hərbçilərimiz öz sağlamlığını bərpa edirlər. Bu çox geniş miqyaslı proqramlardır. Böyük vəsait tələb edən proqramlardır. Ancaq biz bunu edirik və bundan sonra da edəcəyik. Və bütün şəhid ailələri, Qarabağ qaziləri bilməlidirlər ki, biz daim onların yanındayıq. Sözdə yox, əməldə. Çünki hər şey əməllə ölçülür. Yaxşı sözlər demək çox asandır. Biz bunu eşitmişik. Və 2-ci Qarabağ müharibəsi dövründə bizim bütün sözlərimiz həqiqəti əks etdirirdi. Ermənistan tərəfi isə öz vətəndaşlarını aldadırdı, vicdansızcasına aldadırdı, yalan danışırdı və bunun acısını indi çəkir. Bizim isə sözümüz tam həqiqətdir və verilmiş vədlər də tam yerinə yetirilir. Bütün bugünə qədər verilmiş vədlər yerinə yetirildi. O cümlədən ərazi bütövlüyümüzün bərpası ilə bağlı verilmiş vədlər yerinə yetirildi. Mən şəhid ailələri ilə son illər, yəni bütün bu 18 il ərzində çoxsaylı görüşlər keçirmişəm. Və daim çalışmışam ki, onlara həm mənəvi dəstək verim, həm təbii ki, onların məişət problemlərini həll edim və eyni zamanda bilirdim ki, onlar üçün bütün bu məişət problemlərindən daha vacib məsələ onların evladlarının qisasının alınmasıdır. Mən bunu çox yaxşı başa düşürdüm və biz hamımız onların qisasını almaq istəyirdik və almalıydıq və deyirdim ki, onların qanı yerdə qalmayacaq. Və bugün gəldi. Biz bütün şəhidlərimizin qanını aldıq. 1-ci və 2-ci Qarabağ müharibələrinin şəhidlərinin qisasını aldıq döyüş meydanında və bununla fəxr edə bilərik. Və öz yaxınlarını itirmiş insanlar bunda hesab edirəm ki, təsəlli tapa bilərlər. Çünki onların qəhrəmanlığı, onların şücaəti və fədakarlığı torpaqlarımızın azad olunmasına xidmət etdi və məhz onların qanı baxasına biz torpaqları almışıq. Geri qaytarmışıq. Və hər birimiz deyirdi, ürəyində də deyirdi və sözdə də deyirdi ki, nəyin baxasını olursa olsun, biz torpaqlarımızı geri almalıyıq. Əlbəttə, hər bir insanın həyatdan getməsi böyük faciədir. Həm onun ailəsi üçün, yaxınları üçün, qohumları üçün, cəmiyyət üçün. Ancaq bizim şəhidlərimiz, onlar haqq yolunda həlak olublar. Vətən uğrunda həlak olublar və onların qəhrəmanlığı bugün bütün dünyada artıq gerçək kimi qəbul olunur. Onların qəhrəmanlığı nəticəsində bugün bizim bayrağımız azad edilmiş torpaqlarda ucaldılır. Onların qəhrəmanlığı nəticəsində xalqımız, dövlətimiz müzəffər dövlət, müzəffər xalq kimi yaşayır və bundan sonra əbədi yaşayacaq. Və bu şəhid ailələri üçün təsəlli ola bilər. İkinci Qarabağ müharibəsində bizim planlarımız tam yerinə yetirildi.
Və onu da deməliyəm mən, bir neçə dəfə bu məsələyə toxundum, bir də demək istəyirəm. Çünki müharibə dövründə apardığımız əməliyyatların hamısı haqqında elə danışmaq tezdir. Ancaq ən vacib göstərişlərimdən biri də o idi ki, əməliyyatlar planlaşdırılarkən və həyata keçirilərkən minimum itkilərlə biz qarşımıza qoyduğumuz hədəfə çataq. Minimum itkilərlə. Və hesab edirəm ki, buna nail olmuş. Bəli, biz 3000-ə yaxın şəhid itirmişik. Onların hər birinin həyatı qiymətsizdir. Ancaq onu da bilməliyik ki, apardığımız müharibədə itkilərimiz daha da çox ola bilər. Çünki birincisi, əks hücum əməliyyatı keçirən tərəf adətən bir qayda olaraq daha çox itki verir. Müdafiə olunan tərəfdən 3-4 dəfə, bunu hərbçilər yaxşı bilirlər, ən yaxşı halda. Digər tərəfdən azad edilmiş torpaqların reliefi bizim üçün çox əlverişsiz idi. Qarşı tərəf üçün əlverişli idi. Onlar bütün strateji yüksəklərə sahib idilər. Və əlbəttə ki, 30 il ərzində onların qurduqları istehkamlar 6 müdafiə xətti və mühəndislik işləri onlara böyük üstünlük verirdi. Və onlar hesab edirdilər ki, bu müdafiə xəttini, bu istehkamları, bu dağları biz heç vaxt keçə bilmərik. Amma onlar yanıldılar. Çünki onlar böyük yanlışlığa, səhvə yol verdilər. Onlar bilmirdilər ki, Azərbaycan xalqı bu 30 il ərzində bir amalla yaşayır, nəyin baxasına olursa olsun torpaqlarımızı işğalçılardan azad edək. Bu amalla biz yaşamışıq və bizi qələbəyə aparan təkcə hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı, hərbi texnikamız yox, bizi qələbəyə aparan vətən sevgisi. Ən başlıca faktor, ən başlıca amil vətən sevgisi idi və biz düşməni torpaqlarımızdan qovduq və ərazi bütövlüyünü bərpa etdik. Ona görə 3000-ə yaxın şəhidlərimizin həyatdan getməsi əlbəttə böyük faciədir. Ancaq Ermənistan onlar bugünə qədər öz itkiləri haqqında məlumat vermirlər. Ancaq bizdə olan və bilirəm ki, müstəqil ekspertlərdə olan məlumatlara əsasən onların itkiləri ən azı 7-8 mindir. Ən azı. Bunu həm əməliyyatların gedişatı göstərir, eyni zamanda bizim video təqdimatlarımız göstərir və məhv edilmiş və qənimət kimi götürülmüş ermənilərin hərbi texnikası göstərir. Biz 336 düşmən tankını ya məhv eləmişik, ya qənimət kimi götürmüş. İndi saysınlar, hesablasınlar, bir tankda neçə nəfər oturur. Biz yüzlərlə zirehli texnikanı məhv eləmişik. Yüzlərlə hava hücumuna qarşı müdafiə sistemlərini məhv eləmişik. Böyük sayda artilleriya qurğularını məhv eləmişik. Hər bir artilleriya qurğusunun yanında ən azı 3-4 nəfər var. Və təkcə bunları əgər hesablasaq, real mənzərə üzə çıxır. Ona görə 7-8 min itki bu elə necə deyərlər, hesab edirik, bundan da çoxdur. Yəni, nəyi göstərir? Onu göstərir. Bizim hərbçilərimizin qəhrəmanlığını göstərir, peşəkarlığını göstərir və planlaşdırılan əməliyyatların düzgünlüyünü göstərir. Hər bir əməliyyatı, bir də demək istəyirəm, planlaşdırarkən deyirdim ki, itkilər minimum olsun. Və bəzən buna görə biz bəzi əməliyyatları təxirə salırdıq, bəzi əməliyyatları bir qədər sonra keçirirdik. Çünki görürdük ki, itkilər çox ola bilər. Əlbəttə, 10 noyabrda imzalanmış Ermənistanın kapitulyasiya
aktı bize imkan verdi ki minlerle gencin hayatını biz koruyak. Çünkü eğer Ermenistan kapitülasyon aktını imzalanmasaydı ve muharebe devam etseydi tabii ki biz dayanmayacaktık. Çünkü ben muharebe dövründe defalarla demişim ki biz dayanmaya hazırız. Muharebenin ilk günlerinde demişim. Boy Ermenistan rehberi bize tarih versin. Ne var bizim torpallarımızdan onlar çıkırlar, biz muharebeni dayandırmaya hazırız. Biz muharebe istemiyoruz. Ancak onlar o var bize tarih verdiler ki artık biz Şuşa'nı geri götürdük ve 300'den çok yaşayış mentegesini azad ettik. Ama eğer Nayabr'ın 10'unda kapitülasyon aktı Ermenistan tarafından imzalanmasaydı, biz dayanmayacaktık. Bizim növbəti əməliyyat istiqamətləri bəlli idi, ancaq itkilər çox olacaqdı. Həm Ağdamda, həm Kəlbəcər Laçında. Çünki Ağdamı onlar elə bir istihkama çevirmişlər ki, deməli, şərq tərəfdən ora girmək çox böyük təhlükə idi. Əlbəttə, Şuşa götürüləndən sonra, Hadrut, Füzuli bizim əlimizdə olandan sonra təbii ki, Ağdam da erməni hərbi qruplaşması mühasirə düşəcəkdi və məhv olacaqdı. Amma biz də itkilər verəcəkdi. Və Kəlbəcər və Laçın rayonlarının təbii reliefi, iqlimi, hava şəraiti əlbəttə ki, bizim işimizi çox çətinləşdirə bilərdi. Xüsusilə nəzərə alsaq ki, qış gəlirdi. Və qış orada çox sərt keçir. Dağlarda qar heç ərimir. Və deyə bilərəm ki, biz Azərbaycan-Ermənistan sərhədinə ancaq may ayında çıxa bilmişik o istiqamətdə. Çünki yol yox, heç necə deyərlər, cığır da yox. O bölgələrdə, Sovet dövründə yaşayış məntəqələri olmuyub. Və əlbəttə qar əriyəndən sonra ancaq biz ora çıxa bilmişik. Ona görə bizim müharibə dövründə apardığımız işlər tam dəqiqliklə aparılmışdır. Hədəfə hesablanmış addımlar idi. Vaxtında hər şey etdik, vaxtında dayandıq, ərazi bütövlüyümüzü bərpa etdik və minimum itkilər verdik. Və təsadüfi deyil ki, bugün dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində bizim müharibəmiz, İkinci Qarabağ müharibəsi öyrənilir və biz bunu həm mətbuatda izləyirik. Eyni zamanda bizə bir çox yerlərdən müraciətlər daxil olur ki, bizim təcrübəmizi öyrənmək istəyən tərəfdaşlar müraciət edirlər. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu şanlı qələbə Azərbaycan xalqının tarixində əbədi qalacaq. Bəlkə də tarixdə buna oxşar, parlaq və tam qələbə heç vaxt olmamışdır. Biz hazırlaşırdıq, biz bütün tədbirləri görürdük, bütün addımları vaxtında atırdıq və bütün gücləri səfərbər etmişdik. Bir amal uğrunda torpaqlarımızı işğalçılardan azad edək. Həm hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı, texniki təchizat, həm vətənpərvərlik hissi, bütün bu amillər, xalq iqtidar birliyi, ölkəmizdə mövcud olan sabitlik və xoş ovqat, bütün bu faktorlar qələbəyə gətirən amillər olmuşdur. Onu da bildirməliyəm ki, müharibə dövründə bir dənə də fərari olmamışdır. Amma Ermənistan ordusunda 10 mindən çox fərari olmuşdur. Onların yarısı ölkədən qaçmışdır, yarısı cinayət işi açılmışdır. Amma sonra Ermənistan rəhbərliyi götürü qoyulədi, dedi ki, bu 10 min nəfəri bunlar necə həbs eləyə bilərlər? Ona görə onları əfv elədi. 10 mindən çox fərari olmuşdur. Və o məşhur kadrlar, onlar hamısı həqiqətdir ki, səngərlərdə Ermənistan ordusunun zabitləri, əskərləri zəncirləyirlər.
Avtomobillər də zəncirləyirlər ki, qaçmasınlar. Kütləvi qaçış hökm sürür. Kütləvi qaçış. Bax, budur bizim nailiyyətimiz. Amma bizdə bir nəfər də olsun döyüş meydanından qaçmadı. Əksinə, hospitallərdə yaralı vəziyyətli olanlar da deyirlər, həkimlər ki, tezliklə bizi sağalın, biz qayıdıq. Və bir çoxları da qayıdıb və həlak olub. İndi isə yeni dövr başlayıb, quruculuq dövrü, post-münaqişə dövrü. Mən bunu dəfələrlə demişəm, bir də demək istəyirəm. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi öz həllini tapıb. Bu münaqişə həll olunub. Bunu da həll edən tərəf bizik. Azərbaycan dövlətidir. Bir tərəfli qayda da biz bunu həll eləmişik. Və əgər kimsə, mən oradan buradan eşidirəm, yenə də başlayıb ki, ay, məsələ öz həllini tapmalıdır, bu münaqişə həll olunmuyub, çox yanlış yoldadır və təhlükəli yoldadır. Əgər həll olunmuyubsa, onda qoy bizə izahat versinlər, necə həll olunmalıdır. Biz hesab edirik ki, bu həll olunub və artıq müharibə dövrü arxada qalıb. Amma buna baxmayaraq, biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq. Və iyunun 26-sında Silahlı Qüvvələr günündə mən öz açıqlamalarımda bunu demişəm. Biz ordumuzla bağlı yeni planları həyata keçiririk. Ancaq biz hesab edirik ki, münaqişə həll olunub. Biz ərazi bütövlüyünü bərpa etmişik. Biz qələbə qazanmışıq. Bizim hər hansı bir gündəlikdə duran başqa bu gün məsələ yoxdur. Biz öz sərhədlərimizə çıxmışıq. Ermənistan-Azərbaycan sərhədini nəzarətə almışıq və artıq biz quruculuq işlərə başlamışıq. Əgər kimsə deyirsə ki, münaqişə həll olunmur, gəlsin, desin, onun həllini necə görür? Nə həll olunmur? Əgər dırnaq arası Dağlı Qarabağın statusuna söhbət getirsə, mən demişəm, Dağlı Qarabağ adlı Azərbaycan ərazisində ərazi vahidi yoxdur. Və bu, ümumiyyətcə, söz ifadəsi işlədilməməlidir. Dağlı Qarabağ yoxdur. Qarabağ var və yılın 7-sində imzaladığım fərman əsasında Qarabağ iqtisadi zonası yaradılıb və salam. Və bütün Qarabağa aid olan rayonlar orada birləşib və Şərqi Zəngəzur iqtisadi zonası yaradılıb. İndi Ermənistanda bu məsələ ilə bağlı isterikaya qapılırlar. Buna ehtiyac yoxdur. Şərqi Zəngəzur bizim tarixi torpağımızdır. Qərbi Zəngəzur bizim tarixi torpağımızdır. Biz tarixi unuda bilmərik və kiminsə siyasi maraqlarının girovuna çevirə bilmərik. Gəlsinlər, açsınlar tarixi sənədləri, xəritələri, baxsınlar. Sovet hökuməti Zəngəzuru nə vaxt Azərbaycandan qoparıb Ermənistana verib. Bu yaxın tarixdir. 101 il bundan əvvəl. Yəni, biz deyək ki, bu olmuyor. Nəyə görə? Biz həqiqəti deyirik. Bu bizim dədə-baba torpağımızdır. Bütün Zəngəzur, şərqi və qərbi Zəngəzur. Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edir. Əgər şərqi Zəngəzur varsa, deməli, qərbi Zəngəzur da var. Bəli, qərbi Zəngəzur var və bizim dədə-baba torpağımız. Və demişəm ki, biz ora qayıtmalıyıq. Və bunu, onu bundan əvvəl demişəm, mənim çıxışlarım hamısı mətbuatda var. Demişəm ki, bizim dədə-baba torpağımızdır, biz ora qayıtmalıyıq və qayıdacaq və qayıdırıq və heç kim bizi dayandıra bilməz. Mütləq qayıdacaq, çünki bunun başqa yolu yoxdur. İndi bütün kommunikasiyalar açılandan sonra, əlbəttə ki, biz qayıdacaq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. 10 noyabr üçtərəfli bəyanatda göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə Mahalıdır. İrəvandır. Biz qayıdacaq, əlbəttə.
Ve bugün bir meselede toxunmaq istəyirəm. Mən bunu artık bir neçə dəfə səsləndirdim. Hesab edirəm ki, buna da aydınlıq gətirməliyəm sizin qarşınızda. Bunu demək istərdim. Mən bir neçə dəfə demişəm ki, biz Ermənistanla sülh müqaviləsini imzalamağa hazırıq. Yəni ki, işlərin başlanmasına hazırıq. Ancaq Ermənistan tərəfindən buna reaksiya yoxdur. Rəsmi reaksiya yoxdur. Qeyri-rəsmi kanallarla bizə çatan məlumat odur ki, Ermənistan buna hazır deyil. Hesab edirəm ki, bu çox böyük bir səhv olacaq. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər buraxıb, hərbi cinayətlər törədib, bu növbəti böyük səhv ola bilər. Çünki bizim bu təklifimiz yəni real vəziyyətə əsaslanır. Biz hesab edirik ki, məsələ həll olunub və Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi olmalıdır. Bir-birinin ərazi bütövlüyünün tanınması olmalıdır, sərhədlərin tanınması olmalıdır. Delimitasiya işlərinə start verilməlidir. Və onu da bildirməliyəm ki, delimitasiya işləri ilə bağlı indi beynəlxalq təşkilatlar da müsbət reaksiya verirlər. Əgər Ermənistan bunu etmək istəmirsə, özü bilər. Ancaq yaxşı fikirləşirlər. Sonra gec ola bilər. Necə ki, vaxtı ilə əgər öz xoşu ilə bizim torpaqlarımızdan çıxsaydılar, bu qədər rəzil duruma düşməzdilər. Bizim bu təklifimiz qalib ölkənin təklifidir. Güclü tərəfin təklifidir. Müzəffər xalqın təklifidir. Əgər buna Ermənistanda mənfi reaksiya varsa, onda özləri bilərlər. Amma yenə də deyirəm, yenə də peşman olacaqlar. Biz isə bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Biz bütün quruculuq işlərimizlə bağlı planları indi sistemli şəkildə həyata keçiririk və artıq quruculuq işlərinə start verilib və biz dediyim kimi Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. İnsanlar oraya qayıdacaq, rahat öz dədə-baba torpağında yaşayacaqlar. Mən sizi bir daha bu mərasimdə görməyimdən məmnun olduğumu ifadə edirəm. Bir daha sizi yeni mənzillərlə, fərdi evlərlə təbrik edirəm. Siz öz yaxınlarınızla, evladlarınızla haqlı olaraq fəxr edə bilərsiniz. Bütün Azərbaycan xalqı fəxr edir və bilin ki, onların əziz xatirəsi daim bizim qəlbimizdə yaşayacaqdır. Sağ olun. Cənab Prezident, mən Kərim Ağacısan 44 günlük vətən müharibəsində Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə şəhid olmuş zabit Tofiq Kərimovun həyat yoldaşıyam. Mən də öz növbəmdə bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Siz Müzəffər Ali Başkomandan olaraq bizim Azərbaycan xalqının 30 illik həsrətinə son qoydunuz. Sizin rəhbərliyinizlə Azərbaycan ordusu elə böyük bir qələbəyə, elə böyük bir zəfərə imza atdı ki, bundan sonra gələcək neçə-neçə nəsillərimiz bu qələbədə böyük iftihar hissinə danışacaqlar. Mən düşünürəm ki, bizim şəhidlərimizin də ruhu şaddır, çünki qisasları alınıb. Uğrunda qan tökdükləri torpağıda indi Azərbaycan Milli Ordusu xidmət edir. Cənab Prezident, siz hər dəfə efirdən yeni il qələbə xəbərlərini çatdıranda bizim xalqımızın sevincinin həddi hududu yox idi. Biz də sevincliydik. Bugün isə qürurluyuq. Bu böyük qələbəyə şəhid ailələri olaraq öz şəhid payımızı verdiyimiz üçün qürurluyuq və bu qürurumuz ölənə qədər davam edəcək. Cənab Prezident, ilk öncə sizə Azərbaycan xalqına bu böyük qələbəni yaşatdığınıza görə, şəhid ailələri olaraq bizi qayğı ilə əhatə etdiyinizə görə və bu gün bu qayğının nəticəsində bizə mənzillər hədiyyə etdiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun, Prezident. Müzəffər Ali Başkomandan, mən 1-ci Qarabağ müharibəsində Ərli Aydınlarda vəkilisi oluyam. Allah başlayan olsun ki, bugün sizin də üzrə qəlbimdən keçən minnətdarlığımı sizə bildirmək fürsəti əldə etmişəm.
Ölkəmizin azadlığı suverenliyi uğrunda gedən döyüşlərdə yaralılara qazi olmuşam. Və bir qazi kimi sizə öz minnətdarlığımı bildirirəm. Çünki siz qalib ordunun qalib komandanı kimi şanlı qəhrəmanlıq tarixi yazdınız. Dağılmış torpaqlarımızın heç biri geri qaytarılmamışdır. Mən sizin rəhbərliyiniz altında qrup yaratdığınız güclü ordunun sayəsində 44 günlük müharibədə dəmir yumruğu əməliyyatı altında bu qələbə zəfərini bizlərə yaşatdınız. Bugün ulu öndərimiz, dahi şəxsiyyət Heydər Əliyev cənablarının ruhu şaddır. Çünki torpaqlarımız azaddır, Şuşamız azaddır. Bugün şəhidlərimizin ruhu şaddır. Çünki uğrunda canlarını qurban verdikləri torpaqlar artıq azaddır. Cənab Prezident, sizin göstərişinizlə Respublikanın bütün sahələrində, şəhid ailələrində və qazilərə çox böyük diqqət və qayğı vardır. Bugün siz bizlərə mənzil hədiyyə edirsiniz və bu diqqət və qayğının ispatıdır. Sizin nəzarətiniz altında yaralı əsgər və zabitlərimizin öz sağlamlıqlarına qovuşması üçün Respublikada çox böyük işlər görülür və görülməkdədir. Bir çox reabilitasiya mərkəzləri yaradılmışdır ki, bu reabilitasiya mərkəzlərindən geniş istifadə olunur. Müasir protezlərlə təmin olunmuşuq və bunlara görə də sizə öz minnətdarlığımı bildirirəm. Əziz Prezidentim, çox sağ olun deyirəm sizə və ümid varam ki, bundan sonra da sizin rəhbərliyiniz altında səhlənən Azərbaycanımız daha böyük qələbələrə imza atacaqdır. Allahdan xalqımıza və onun müdürlük rəhbərinə can sağlığı xoşbəxtlər verir. Allah yar və yardımcınız olsun. Sağ olun, çox sağ olun, teşəkkür edirəm. Cənab Prezidentimiz Müzəffər Ali Başkomandanımız, mən möhtəşəm zəfərlə başa çıxan 44 günlük vətən müharibəsinin qazisi, müharibəli kapitan Salamov Qubayın məzarı olmayan. İlk növbədə bildirmək istəyirəm ki, mən ulu öndərimiz Heydər Əliyevin yaratdığı Azərbaycanda Milli Zabitlər Ordusunun formalaşmasında təməli qoyduğu Cəmşir Naxçıvanski adına hər bilirsinin yetirməsiyəm. Sizin komandanınız altında uğurlu hərbi əməliyyatlarda iştirak edərək babalarımızdan bizlərin miras qalmış doğma torpaqlarını yağlı düşmənin işğal azaldılmasında iştirak etmək mənə bu tarixi qələbəmizə öz töhfəm verdiyi üçün sonsuz ehtiras keçirirəm. Sizin də dəfələrlə qeyd etdiyiniz kimi bizim tarixi qələbəmiz qürur mənbəyimizdir. Azərbaycan tarixində belə parlaq qələbə olmayıb. Azərbaycan xalqı bundan sonra əsrlər boyu bu tarixi qəlbəni öz qəlbində yaşadığınızda daim qürur keçirəcəkdir. Cənab Ali Başkomandanımız, xalqımızın bu müqəddəs böyük arzusunu realda çevirən bir dövlət başçısı kimi həmçinin şəhid ailələri, qazilərin göstərdiyi yüksək diqqət və qayğının şahidi olur. Bugünkü tədbir də bunu təsdiq edir. Mən də müharibə əldə kimi sizin hədiyəniz olan romanın qəsəbəsində yeni mənzilə təmin olmuşam. Həmçinin sizin verdiyiniz sərəncamlarla 5 medalla tərtib edilmişəm. Müasir tipli protezlə təmin olmuşam. Bugün isə milli avtomobil təmin olunuram. Cənab Ali Başkomandan, həmçinin bu ilin yanvar ayında sizin verdiyiniz sərəncamla əsasən icra hakimiyyətlərində şəhid ailələrinin və müharibə iştirakçısının yeni şöbələr yaradılmışdır. Mən də Sürəxanlar rayon icra hakimiyyətində həmin şöbədə işlə təmin olmuşam. Sizin bu şəhid ailələrin, biz qazilərə göstərdiyiniz yüksək diqqət və qayğıya görə təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının daim müstəqil və ayaqda qalması üçün sizin əmrinizdə hazırıq. Sağ olun, Aziz Prezident. Sağ olun. Tanrı sizi qorusun. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Ben Ardaydım. Talışkanda bu tekrardan döyüşlerde. Mühendis tekrardan bölgede. Şimdi necə istəyirsən? Normal. Normal hayata qayıt. Normal hayata qayıt. Füzuli uğrunda. Füzuli uğrunda. Özüm de zarif olmuşam. Ağam deyilən istiqamətdə. Füzuli de çok şiddetli döyüşler gelir. Evet. Bir iki nöbə sentyabrın geçirin. Sağ ol. Sağ ol. Tamam. Sağ ol. Sağ ol. Sen harada boşmuşsan. Su qovuşan azadır. Su qovuşunda. Sizi tanıdım. Çok güzel. Çok güzel. Ben senin aktaran canım. Sağ ol. Sağ ol. Hakikaten de. Sağ ol. Sağ ol. Allah razı olsun. Allah razı olsun. Sana bu önderimiz sözünü əməl elədiniz. Bəli. Elədi. Elədi. Əsas Şuşada, mən həmişə demişəm, Şuşada biz ermənilərin əlini qaldırdığımı görə, amma bilirdim ki, mən biz orada əsl Azərbaycan olmalı əlini qaldıracaq.
Allah sizi var. Öyle de oldu. Şuşanı Əli Yalın götürdüler bizim igidlerimiz. Əli Yalın. Ermeniler görəndə ki biz artık Şuşa'ya yakınlaşmışız, panikaya düştüler. Biz bilirdik, biz izleyirdik ki onlar ne fikirdirler. İnana bilmirlər. Bir-birinə xəbər ötürürlər, bir-birinin xəbərlərində yalanlayırlar ki, ola bilməz. Necə keçdilər? İndi zəfər yolunu biz çəkmişik, demək olar ki, indi bir-iki aya asfalt da döşənəcək. Mən o adında zəfər yolu qoydum, çünki əvvəllər ona xidməti yol demək istəyirlər. Çünki əsas böyük yol trassadan keçəcək. Dedim, bu zəfər yoludur. Çünki biz bu yoldan keçərək Şuşanı azad elədik. İndi hər bir ora gedən, o yolla gedən məhtəl qaldı ki, necə oradan keçmək olar. Keçmək yox, silahla, pulemiotla, əlbəttə, bütün geyimlə, özü də bir gün yox, iki gün yox, neçə gündür biz bilirik. Sonra o sıldırım qayaları dırmaşmaq. Orada ermənilərin tankları da var idi, topları da var idi. Cəmi iki günə, iki gün yarıma Şuşanı Əli Yalın azad etdi. Budur, vətən sevgisi budur, qəhrəmanlıq budur. Fəxr edirik sizinlə. Biz sizə fəxr edirik. O ruhu bizə bağışladığımıza görə. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.